Məndən humanitar yardım qəbul dayansa da, xahiş etdik ki, heç olmasa səfirliyi də qəbul etsinlər. Sağ olsunlar. Hüseyin bəy, yardım yükü nədən ibarətdir hal-hazırda? Biz, ümumiyyətlə, Demokratiya və Rifah Partiyasının bir aksiya keçirdik, Ukraynaya yardım aksiyası. Partiyamızın sədri Qubad Qubadoğlu'nun göstərişi ilə müdarə heyətində qərar alındı. İki maşın yardım gətmişik. Burada hər cür isti paltar, quru yeməklər... Bir sistem kəsildi, bunu zapis edirik. Gəl, Ramız gəlsin, sor. Rüfət bəy, mən bir tənə söz deyim. Buyurun, davam edin. Yox, hələ dayanırıq deyəcək. Mən o, atıqı sıvalı Ukrayna diyonunda, bir oyun qaldım. Həyə. Azərbaycan Demokratiya və Rifah Partiyasının növbəti humanitar yardımı Ukrayna səfirliyinə təqdim olunur. Partiyanın idarə heyəti rəhbərliyi burada yardımı təqdim edir. Gətir, gətir. Kəmələ. Yardım edən var. Bir həftə ərzində 2 maşın yardım topladı. Bugünlər gəldi. Bugünlərdə dedilər ki, 20-sindən bugündən artıq yardımı dayandırıblar. Səfirliyin növbəti partiyasının səfirliyində bunları qəbul elədi. Nədən ibarətdir yardımlar? Deyim də, konservalardır.